Rusiya S7 hava yolları Çernoqoriyadakı rusları çıxarmaq üçün uçmağa icazə alıb. Bu barədə avia şirkəti nümayəndəsi məlumat yayıb. Məlumatə görə ümumilikdə 1800-ə yaxın rusiyalı Monteneqroda qalır. Martın 19-da Skorotskaya S7 3534 uçuşu Podgorica hava limanından həyata keçiriləcək. Sərnişinlər Podgorica özləri və ya mütəşəkkil bir köçürmə yolu ilə gedə bilərlər. Saat 10:30-da Podgorica çatdırılmaq üçün Tivat hava limanında götürün deyə avia şirkəti nümayəndəsi bildirib. Qələbə Uçuş Hava Yolu şirkəti Rusları təxliyə etməyə başlayacaq. Bu barədə şirkətin Instagram səhifəsinə məlumat verilib. Hər iki uçuşun Tivat yerinə Podgorica'dan yerinə yetiriləcəyi ifadə edilib.